Gəncədəki Fəxri xiyabanda yan-yana düzülən 19 məzar var. İspan pilotlarına aid olan məzarlar. Ötən buraxılışlarımızın birində bu qəbirlər, orada uyuyanların kimliyi və niyə məhz Gəncədə dəfn olunduqları haqqında elə məhz ayırbı kəpəz olaraq biz geniş reportaj təqdim eləmişdik. Həmin materialı hazırlayarkən İspanyanın ölkəmizdəki səfirliyinə müraciət edərək burada dəfn olunanlar barədə məlumatların olub-olmadığı ilə bağlı maraqlanmışdıq. Səfirlikdən verilən cavab isə belə idi ki, Bakı və Gəncə şəhərlərində İspan təyyarəçilərinin qəbirlərinin olmasını bilirik. Bununla bağlı Madriddə məlumat verilib. Hər hansı addımın atılıb-atılmayacağına isə İspaniya hökuməti qərar verəcək. Deyəsən, qərar özünü elə də çox gözlətməyib. Gülnar Fazil qızı yenə də mövzunu davam etdirir. Mövzunu davam etdirəcəm, amma əvvəl qısa xatırlatma. 1936-cı ildə İspaniyada vətəndaş müharibəsi baş qaldırır. Solçuları dəstəkləyən səsləri həmin dövrdə öz tərəfdaşlarına çoxlu silah-sursat, təyyarə, hərbiçi yolluyur. Həmçinin İspan Respublikası ilə Sovet hökuməti arasında aparılan danışıqlar nəticəsində İspan kursantların səsərdəki aviasiya məktəblərində təlim keçmələrinə qərar verilir və Gəncədə hərbi hava məktəbinin qərargahı yaradılır. Və bunun da əsas vəzifəsi qısa müddətdə, 5 aylıq müddətində təyyarəçilər hazırlayıb İspaniya döyüş cəbhəsinə göndərsinlər. Hər buraxılışda 100 nəfər olmaq şərti ilə ildə 2 buraxılış gerçəkləşdirirdilər və bu müəyyən mənada İspaniyada vuruşan Sovet təyyarəçilərinin azad edilməsinə və onun yerinə Gəncədə hazırlanmış təyyarəçilərin göndərilməsinə imkan yaratmış oldu. Həmin illərdə vətəndaş müharibəsində vuruşan 413 Sovet təyyarəçisi İspan hərbi pilotlarla əvəzlənir. Mənbələr göstərir ki, o vaxt aviasiya məktəbində keçilən təlimlər olduqca çətin və riskli olub. Gəncədə dəfn olunan İspan pilotlar da məhz 1936-39-cu illərdə aparılan hərbi təlimlər zamanı dünyasını dəyişənlərdir. Yarım əsrdən artıqdır ki, həmin pilotlar Gəncə torpağında uyuyur və bəlkə də doğma kəslərinin yolunu gözləyirdilər. Bugün uzun illərdən sonra ilk dəfə bu məzarları ziyarət edərək üzərinə əkil qoyanlar elə İspanlar oldu. Bəli, İspaniya Respublikaçı Aviatorlar Assosiasiyasının üzvləri və vaxtı ilə Gəncədə hərbi təlim keçən İspan hərbi təyyarəçilərinin qohumları Gəncədədir. Uzun illərdən sonra öz əcdadlarının məzarlarını ziyarət etmək, ata-babalarının səmasında hərbi uçuşlar etdiyi, torpağında dəfn olunduğu şəhəri görmək İspan qonaqlarda xoş və fərqli təəssüratlar oyadıb. Mənim qaynatam Gəncəyə Kataloniyanın bir kəndindən gəlib. O bura gələrkən cəmi 17 yaş olub. Burada onu cavan oğlan deyə çağırırlarmış. O hər zaman deyərdi ki, Azərbaycan çox gözəl ölkədir. Burada o özünü çox rahat və təhlükəsizlikdə hiss edərmiş. Və bugün onun nə qədər haqlı olduğunun öz gözlərimlə şahid oldum. Mənim əmim buradakı hərbi məktəbdə təlim keçən ilk kursantlardan olub. O burada təlim keçdikdən sonra geri qayıdıb və İspaniya vətəndaş müharibəsində iştirak edib. Elə həmin dövrdə də həlak olub. Bu mənim Gəncəyə ilk və yəqin ki, elə son səfərimdir. Çox təsirləndim. Həm həyəcanlıyam, həm kövrəlirəm. Bir zamanlar əmimin ayaq bastığı bu şəhərdə olmaq həqiqətən çox xoşdur. İspan qonaqlar 1936-39-cu illərdə Gəncədəki hərbi hava məktəbinin yerləşdiyi hazırki 30 nömrəli tam orta məktəbə də gəliblər. Burada açılışı olan İspan təyyarəçilərinin xatirə müzeyindəki stend və fotoşəkillərdə 20 nömrəli təyyarəçilik məktəbi və bu məktəbdə təlim keçən İspan hərbi təyyarəçilər haqqında müxtəlif məlumatlar əks olunub. İspaniya Respublikaçı Aviatorlar Assosiasiyası tərəfindən fondun zənginləşdirilməsi məqsədi ilə muzeyə müxtəlif sənəd, fotoşəkil və kitablar da hədiyyə edilib. Mənim atam burada təlim keçən hərbiçilərdən olub. Gəncə bizim üçün çox doğma şəhərdir. Çünki biz atamın bu şəhər, bu xalqla bağlı olan xatirələri ilə böyümüşük. Bizim bu muzeyə təqdim etdiklərimiz isə ürəyimizin bir parçasıdır. Bununla sizə 80 illik tarixi qoruyub saxladığınız və bizim doğmalarımızın xatirəsini əziz tutduğunuz üçün təşəkkür etmək istərdik. Nümayiş olunan Azərbaycan səması altında filmində isə 1936-39-cu illərdə Gəncədəki hərbi hava məktəbində təlim keçən və həlak olaraq burada dəfn olunan İspan hərbi təyyarəçilər haqqında xüsusi söhbət açılır. Bu pilotların niyə məhz Gəncədə dəfn olunduqları haqqında isə müxtəlif ehtimallar var. Bəziləri onların öz vəsiyyətlərinə uyğun olaraq burada dəfn edildiklərini desə də, bəziləri müharibə şəraitində onların cəsədlərinin İspaniyaya göndərilməsinin mümkünsüz olduğu fikrindədirlər. Səslənən bu fikirlərin hansının daha dəqiq olduğunu demək təbii ki, çətindir. Əsas olan odur ki, bu məzarlıq və bu məzarlıqda 80 ildir ki, uyuyan İspan hərbi təyyarəçilər Azərbaycan və İspan xalqları arasında olan dostluğun bariz nümunəsidir. Və sadəcə bu dostluğun yox.
Bu məzarlar eyni zamanda faşizm üzərində qazanılan qələbənin də ən yaxın şahidləridir. Gülnar Fazilqızı, Kamran Layıcov, Gəncə.